Bildiyiniz kimi bir neçə ay bundan əvvəl eBay Dropshipping ile yanaşı Shopify Dropshipping ile de başlamıştım ve kazandığım təcrübələri, öğrendiğim məlumatları bu kanalda sizden paylaşırdım. Ve uzun müddət ərzində Shopify hakkında məlumat gelmediğine veya video gelmediğine göre bazıları vəziyyətin necə olduğunu soruşur ve belə bir video seçerek son vəziyyəti ümumi olarak sizinle paylaşmak istedim. Evvelce Shopify Dropshipping'e yeni başlayanlar veya başlamak isteyenler varsa bu yolda size anlatılacak 5 yalanı ve həmin yalanın doğrularından bəhs edəcəm. Daha sonra ise mən hal-hazırda hansı durumdayım onlardan danışacağıq. Elə isə vaxt itirmədən kanala abunə olmağı unutmayın. Biz de başlayaq. Xüsusilə də kurs satmaq istəyən şəxslərin çox zaman sosial mediada və yaxud başqa yerlərdə Shopify Dropshipping'i asan yoldan pul qazanma vasitəsi olaraq göstərməklərini görürük. Təbii ki, Shopify Dropshipping digərlərinə nisbətən daha qazançlı vasitədir, amma asan yoldan pul qazanmaq olduğunu görəndə və insanlar həmin kursları alıb bu işin içərinə daxil olanda və daxil olduqda o qədər asan olmadığını görəndə çox böyük bir motivasiya itirirlər. Və buna görə də çox mağazalar, yəni Shopify Dropshipping'i başlayanların təxminən 95% uğursuzluqla nəticələnir. Onlar ya mağazalarına bağlayırlar və yaxud başqa platformalara keçid edirlər. Ona görə də əvvəlcədən sizə bildirim ki, Shopify Dropshipping heç də asan şəkildə pul qazanma vasitəsi deyil. Təbii ki, daha yaxşı pul qazanma vasitəsidir, amma asan olacağını deyən heç kəsə inanmayın. Ona görə ki, Shopify Dropshipping'in daxilində reklamlar, mağaza, insan psixologiyası və s. kimi bəzi hissələr var ki, onları bilmədən insanlara satış eləməyiniz mümkün deyil. Yəni, həmin insanları tutaq ki, bir çeşidə mağazanızı cəlb edədiniz və mağazanızda hansı təsir edici vasitələrlə onlara bu məhsulu aldırmağı bilmirsinizsə, yenə də uğursuzluqlara düçar olursunuz. Və yaxud həmin insanları necə ucuz vasitələrlə mağazanızı seçəcəyinizi bilmirsinizsə, yenə xərclər eləmiş olursunuz. Ona görə də Shopify Dropshipping'in asan olduğunu və qısa yoldan varlanmaq vasitəsi olduğunu düşünərək bu modelə başlamağınızı tövsiyə eləmirəm. Əgər bu fikirlə bu modelə başlamaq istəyirsinizsə, başlamamanız daha məsləhətlidir. Videoların və öyrədənlərin bir hissəsində də orqanik trafik vasitəsilə, yəni trafik seçmək üçün, qısacası reklamlara pul xərcləməmək vasitəsilə öz mağazalarında satışlar elədiklərini görürsünüz. Təbii ki, bu mümkündür. İstər TikTok, istər Reels, istər YouTube Shorts və s. vasitələrlə öz mağazanızda trafik seçə bilərsiniz və həmin trafikdən də illaki bir neçə nəfər sizin mağazanızda alış-veriş eləmiş olacaq. Amma bunu nəzərə almaq lazımdır ki, bizim Azərbaycanda yerləşməyimiz bu orqanik trafik vasitəsilə, yəni bizim satış eləmək istədiyimiz ölkələrdə insanların qarşısına çıxma problemini yaradır. Ona görə də biz Azərbaycanda paylaşımlar eləyəndə daha çox Azərbaycanlı insanların qarşısına çıxırıq. Bunu bəzi yollarla həll etmək mümkündür. Məsələn, Amerika SIM kartı alanlar və yaxud VPN ilə hesablar açanlar var, amma o qədər də effektli olmur. Qısacası, orqanik trafik mövcuddur və həmin trafik vasitəsi satış eləməyiniz üçün yetərli ola bilər. Amma biznesinizi davam eləmək üçün hər halda, hansısa bir mərhələdə yenə pullu trafikə keçid eləməlisiniz. Ona görə ki, orqanik trafikdə sizə gələn insanların və yaxud trafikin mənbəyi mövcud deyil. Ola bilər ki, TikTok videolarınızdan gəlsin, ola bilər short videolarınızdan gəlsin və yaxud Instagramdan gəlsin və s. Əgər biznesinizi böyüdüb davamlı bir şəkildə eləmək istəyirsinizsə, sizə orqanik trafik kifayət eləməyəcək. Zaten biz orqanik trafiki hər hansı pullu trafik üçün pulumuzu toplamağa, yəni sərmayə toplamağa görə istifadə edirik. Yəni də orqanik trafikdən müəyyən bir məbləğdə sərmayə topladıqdan sonra Facebook reklamlarına davam edəcəyik. Ona görə də orqanik trafik xəyallarıyla bu biznesə daxil olub, daha sonra uğursuzluğa düçar olan insanlar da var deyə bu fikri bildirmək istəyirəm ki, orqanik trafik sadəcə sizin çox vaxtınızı alacaq və sizə sadəcə dropshipping üçün pul xərcləməyə, yəni büdcə toplamağa yardım edəcək bir vasitədir. Ondan sonra təbii ki, siz data toplamaq üçün, qısacası hansı məhsula, hansı məbləğdə pul qoysam, hansı məbləğdə pul götürərəm səviyyəsində gəlib çıxmaq üçün data toplamağınızda və pullu reklamlardan və yaxud Facebook reklamlardan istifadə eləməyinizə ehtiyacı var. Əslində mən də hal-hazırda mağazamda şirkətsiz ödəmə vasitəsindən istifadə edirəm və bildiyiniz kimi bunu quraşdıran bir neçə qurumlar və yaxud insanlar var. Təbii ki, bu vasitəli ödəniş almaq mümkündür və ödəniş alan insanlar da var, lakin bu işin ən legal yolu şirkət açaraq ödəniş alma vasitəsidir. Əgər şirkət açmağa belə büdcəniz yoxdursa, zaten Shopify Dropshipping-ə başlamanız məsləhət deyil. Əgər şirkət açmaq üçün büdcəniz varsa, şirkətinizi açıb daha sonra orqanik trafiki və yaxud bəsələdiyim yollarla uzun müddətli də olsa, onu yoxlayaraq bir şeylər eləməyə çalışa bilərsiniz. Amma mənim məsləhətim şirkət açmadan bu biznesə başlamamanızdır. Təbii ki, mən də şirkət açmadan başlamışam, amma məqsədim sadəcə ilk satışı həyata keçirib ondan sonra şirkət açmaq idi. Və onda qeyd edeyim ki, şirkət açmadan qurduğumuz ödəniş vasitələrində bəzi problemlər ortaya çıxır ki, xüsusilə də Azərbaycanda olduğumuza görə bizi bəzi ödəmə sistemləri bloklayır və s. Nəticədə Shopify Dropshipping-ə başlamaq üçün, yəni bu biznesi davamlı şəkildə görmək istədiyinizi düşünərək şirkət açmağınızı tövsiyə edirəm. Zaten İngiltərədə şirkət açmağın bugünkü dəyəri təxminən 160-170 dollardır və maksimum. Üstəlik bütün ödəniş sistemləri hamısı bir yerdə gəlir.
Ona görə də əgər bu biznesə başlamaq istəyirsinizsə, əvvəlcə özünüzə bir büdcə ayırın və şirkət açmaq üçün ayırdığınız büdcəni bir kənara qoyun ki, bu büdcədə şirkət açacağım və daha sonra reklamlar üçün ya da orqanik trafik üçün planlarınızı yaradarsınız. Çox zaman TikTok'da elə görürük ki, bəzi insanlar bəzi axtarış vasitələriylə, məhsul araşdırması vasitəsilə məhsullar tapırlar, qısacası winning produktları tapırlar və həmin məhsullardan çox yüksək satışlar əldə edirlər. Təbii ki, bu mümkündür, amma onu nəzərə almaq lazımdır ki, Azərbaycanda da bir çox insan onlardan ilhamlanaraq yenə həmin axtarış vasitələri ilə məhsullar tapırlar. Məsələn, qeyd elədiyim kimi, TikTok'da buyitno hashtag'i vasitəsilə ya da başqa vasitələrlə məhsullar tapırlar, ona uyğun bir mağaza düzəldirlər, domain alırlar və reklam çıxanda artıq görürlər ki, məsələ o qədər də bildikləri kimi deyilmiş. Bu o demək ki, biz tərəfdən bu işə başlayanlar bəzi şeyləri qaçırmış olurlar. Və yaxud mağazanın qurulumunda, reklamlarda bəzi səhvlərə yol vermiş olurlar və nəticədə uğursuz olurlar. Qeyd edeyim ki, Shopify'a başlayanda iki cür başlaya bilərsiniz. Birincisi, insan yönümlüyü etmək, yəni niş yönümlüyü etmək ki, siz özünüzə bir hədəf kütlə seçirsiniz və hədəf kütlə daxilindəki insanların problemlərinə və s. şeylərə uyğun olaraq məhsullar taparaq onların önünə çıxarmağa çalışırsınız. İkinci məsələ isə winning product məntiqi ilə getməkdir. Yəni, daha çox satılan məhsulları taparaq həmin məhsullardan qısa müddət ərzində satış edib kar əldə etməyə çalışırsınız. Bu artıq sizin istəyinizə bağlıdır. Əgər əlinizdə yaxşı bir büdcə varsa, mən bəhs etdiyim şəkildə birinci niş formatında, yəni özünüzə bir persona, insan seçərək onunla davam etmək daha yaxşıdır. Amma əlinizdə o qədər çox büdcə yoxdursa və qısa şəkildə satış əldə edib və yaxud gəlir əldə edib növbəti mərhələyə keçmək istəyirsinizsə, onda digər bəhs etdiyim qısa müddətli winning productları yoxlamağa çalışmalısınız. Təbii ki, burada da bəzi problemlər var, çünki yoxladığımız winning product uğursuz olursa, digərinə keçmək üçün artıq mağazamızı, domainimizi və bəzi şeyləri dəyişməyə ehtiyac duyuruq, bu da əlavə xərclərə gətirib çıxarır. Yaxşı, bəs bunun ən yaxşı variantı nədir deyə düşünürsünüzsə, mənə görə ən yaxşı variant birbaşa persona üzərindən, yəni insan üzərindən, kütlə üzərindən getməkdir. Çünki nə də olsa məhsullar dəyişsə də insanların xasiyyətləri uzun müddət ərzində dəyişmir. Ona görə də həmin insanların xasiyyətlərinə və yaxud problemlərinə uyğun məhsullar tapıb onların qabağına çıxarmaq daha yaxşıdır. Amma bu yöntəmdə də bizə müəyyən bir miqdarda büdcə lazım olacaq ki, müxtəlif şəkildə biz reklamlara və testlərə sərf edək. Ona görə də əlinizdə yaxşı bir büdcə toplamadan və yaxud digər variantın daha detallı bir eğitimini, yəni təhsilini almadan bu işə başlamanız məsləhət deyil. Sonuncu məsələ vericilər məsələsidir. Təbii ki, insanların Shopify-da başlayarkən qorxduğu ən böyük məsələlərdən biri vericilərdir. Əgər bayaq qeyd etdiyim üzrə siz Britaniyada bir şirkət açsanız, həmin şirkətiniz 80.000 pound-a qədər vericidən muafiyyət qazanır. Yəni 80.000 pound-a qədər verici ödəmək məcburiyyətində qalmırsınız. Təbii ki, Shopify-ın kəsdiyi vericilər, digər gəlir vericilər və s. bu xırda dəyərdə vericilər ödürsünüz, amma daha böyük vericiləri, dövriyyə vericiləri, mənfəət vericiləri kimi vericiləri ödəmiş olmursunuz. Bu da bir tərəfdən sizə rahatlıq gətirir, üstəlik şirkət qurduqdan bir il, bir neçə ay müddət keçdikdən sonra həmin vergi bəyannaməsini təqdim etməli olursunuz. Və bunun sayəsində də artıq siz şirkət qurandan sonra həmin vergi məsələlərini düşürməyə ehtiyac qalmır. Ona görə də şirkət qurduqdan sonra ilk işiniz məhsulları satmaq və gəlir əldə etməyə fokuslanmaq olur. Artıq gəlir əldə etdikdən sonra istəsəz hər hansı bir freelancer mühasib tutaraq bu işləri istənilən şəkildə həll edə bilərsiniz. İndi isə gələk mənim hansı durumda olduğuma. Bildiyimiz kimi kitchen nişi üzərində bir mağaza yaratmışdım və həmin mağaza daxilində kitchen produktlar yükləyirdim. Yəni seçdiyim personaya uyğun onların problemlərini çözə biləcək produktlar, məhsullar yükləyirdim və bəzən də Facebook reklamlara çıxırdım, bəzən TikTokdan və s. şəbəkələr vasitəsilə orqanik trafik çəkməyə çalışırdım. Amma hələ ki, satış əldə edə bilməmişəm. Bunu əvvəlcədən qeyd edeyim. Ona görə ki, mənim düşündüyüm tərzdə, yəni bayaq qeyd elədiyim tərzdə mağaza yaratmaq üçün, bir niş mağaza yaratmaq üçün bizim daha çox məhsullar sınamağa və beləcə də daha çox büdcəyə ehtiyacımız olacaq. Təbii ki, 100-150 dollarlıq bir büdcə ilə bu kimi bir mağaza yaradıb və onları real şəkildə satışa yönləndirmək elə də real görünmür əslində. Ona görə də hal-hazırda elədiyim şey tam olaraq budur. Öyrəndiyim vasitələri yoxlayıram, yoxlayanda çıxan səhvləri görürəm və həmin səhvləri yenidən öyrənərək yenidən yoxlayıram. Və əslində dropshipping-in və digər sahələrin də ən önəmli açarı budur. Əvvəlcə öyrənin, öyrəndiklərinizi yoxlayın və yoxladıqdan sonra çıxan əsirliklərdən və səhvlərdən dərs çıxararaq yenidən öyrənin və yenidən yoxlayın. Və mən də bu döngü daxilində hələ ki dropshipping-i, Shopify dropshipping-i öyrənərək uğurlu bir mağaza yaratmağa çalışıram və təbii ki bu müddət ərzində də müxtəlif dəyişikliklər olduqda sizə bildirəcəm. Bu videoluqsa bu qədər, başqa videolarda görüşmək ümidi ilə hələlik.